Qarabağdan gəlirsən, hə? Bəli. Hara getmişdiniz? Şuşaya getmişdik xeyir işlə bağlı. Toy var idi orada. Əslində bizim yaxın adamların toy deyildi. Belə xırda bir şeydi hələ ki. Toya hazırlıq. Laçına da dedim Şuşaya qədər gedəsən, amma qayıtmalıydıq da əslində. Dedim yox, bura qədər gələsən, buradan Laçına mən getməsəm olmaz. Evdəkilər qayıtdılar, anamla mən qaldıq. Birinci dəfə idi Laçına gedirəm. Yox, getmişdim. Bu ikinci dəfə idi gedirdim. Amma birinci dəfəsi başqa cürə olur. Bu dəfə elə bir o hisslərlə getmədim, rahat gedirdim bu dəfə. Bu dəfə hər yana rahat baxırdım da. Bir dəfə görmüşəm, bir var 30 ildən sonra belə baxırsan, ağlaya-ağlaya filan. Bir də var bu dəfə artıq çox başqa idi təsiratlar. Gözəl də Tox baxırsan da, tox baxırsan. Artıq görmüsən axı, sənə yeni gəlmir də. Düzdür, hələ də yeniliklər var, yeni gəlir. Amma necə gözəlləşir. Qarabağ çox gözəlləşir. Laçında biz də çəkilişdə olmuşuq. Olmuşdu mu? Bizim kəndimizə də gələrsiniz. Hansı kənddə? Alxaslı kəndi. Getdik kəndimizə də getdik. Bizim kəndə hər maşın getmir. O gərək böyük maşınlar ola da. Ucqar kənddir çünki. Amma havası məsəl üçün sərindir. Biz yorğanda yatdıq orada gecə. Kənddə? Bizim kənddə. Öz evinizdə? Öz evimizdə yox. Anamın dayısıgilin evləridir. Amma anamın dayısıgil yaşamır da orada. Kənddə elə bil ki, gəlib yaşamayan varsa, kimsə evi çox dağılıbsa, onun evi babatdırsa, orada gedib yaşayır da, icazəsini alır. Orasını düzəldib yaşayırlar. Alaçıq qruplar, biz çadır deyirsiniz, biz alaçıq deyirdik o vaxt. Sizin eviniz dağılır? Bizim evimiz, mən çəkilişdə paylaşmışam, 2 mərtəbə idi, böyük idi deyə. Elə bir qalıbdı, amma sökülüb də. 2 mərtəbəsi ikisi də qalıb. Amma pəncərələri yoxdur. Nə bilim, bu pəncərənin qapının yerləri belə çox böyük, belə dağıdıb, kubiklər sökülüb də belə. Belə, amma yaşayan yoxdur evimizdə. Yanıbdı. Əvvəlcə bizim evimizi birinci yandırmışdılar. Bizə xəbər çatdı ki, hələ o vaxt ki, evimiz... Necə gəlirdi o xəbər? Xəbər necə gəlib çatırdı? Çatırdı, o vaxtda hələ təzə-təzə başlamışdı deyə. Gedirdi, cəmaat gedirdi, məsəl üçün hələ tutaq ki, mal heyvanı qalmışdı. Bir yollarla gedirdilər, nə bilim, nəyinsə götürməyə falan gedirdilər o vaxtı. Onlar demişdilər bizə ki, hələ onda kəndimiz tam sağlam qoyub çıxmışdı da hamı. Bizdə Xocalı kimi olmadı axı, bizdə belə çıxdılar da, daha belə qaçaqovla olmadı. Ona görə gedib gələnlər hələ var idi. Elə biz təzə çıxıb gəlmişdik, biraz keçmişdi, dedilər ki, sizin... Deməli, elə bir ki, ən gözə gəlimli evləri od vurub yandırmışdılar. Çünki hələ özləri də yaşamırdılar orada. Hələ bilmirdilər, qalacaqlar yoxsa yox? Qalacaqlar yox, heç yaşamırdılar. Biz çıxmışdıq, amma hələ ora köç olmamışdı da. Amma indi baxırsan ki, yaşayanlar olub, nə bilim, bəzən elə yerləri düzəldiblər, başqa cür eləyiblər. Nə bilim, hamam yerini, orada çən vardı, onu götürüb qoyublar bu tərəfə. Hamam tikiblər. İndi o vaxt hər adamın evində ardıydı hamam. Xalqın evində? Xalqın evində. Bulaqları çəkiblər. Bizimkilər çəkib, amma bulaqlar həyətlərdə gəlir artıq da. Çox yaxşıdır. Bulaq suyu düz qapıya gəlir. Xalqın evi dediniz, Çox danışmıram ki, ürəyim dolu deyə ona görə. Danış. Sualı elə gözəl yerdən başladıq ki, deməli, baxıram ki, gedə-gedə dağıdıblar da, elə bir yaşayıblar, gedəndə də dağıdıblar. Bax, amma biz oradan gedəndə adam biraz da qapısını qıfıllayır, belə istəyir ki, ora heç nə olmasın da, nə vaxtsa qayıdacam. Bunlar bunu çıxanda yandırıblarsa, deməli, yəni, məntiqlə götürəndə, adam öz evini niyə söksün, dağıtsın, getsin ki. Əgər bu sənindirsə, bilirsənsə ki, yəni, sən qaydasan, onu da eləməzdin. Əvvəldən bilirdi onun da. Yəni, özgə atına minən tez düşər deyirlər. Daşı daş üstədə qoymurlar. Bunlar gec düşdülər, amma düşdülər. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, səbir versin ailələrimizə, xalqımızı qorusun, ordumuzu qorusun, dövlətimizi qorusun. Amin. Fədəyə, yol rahatdır, yəni o tərəfə olar da keçmək? Çox rahatdır. Çünki minalı yerlər çoxdur. Yox, rahatdır, yoxdur. Bəlkə də indi haradasa var. İcazə alıb getdiniz, yəni dedilər ki, təmizdir yol, elə getdiniz, yoxsa necə? İcazə deyəndə ki, hə də yəqin ki, icazəli yerdir də, buraxırlar maşınları. Yollar da qəşəng, çox gözəl, belə geniş, asfalt, tunellər çəkilib ora, gözəl-gözəl tunel. Gördünüz o tunelləri? O tunelləri, Gedəndə Zəfər yolu ilə getdik, amma gələndə bu tunellər olan tərəfinə. Nə bilim, fəxr. Valla, qürurla da adam
Baxır bu günlərə şükür eləyirsən. Fədə, atan siz balaca olanda sizi qoydu getdi, hə? Mən anamın bətnində idim. Bacımın 3 yaşı var idi, böyük bacımın. Mənim Böyük bacının İlahənin 3 yaşı var idi. Hə. Sənətkarımız Ən böyük İlahə, İlahə, hə, böyük İlahədir. Mən anamın bətnində idim. Biz 4 bacıyıq dedim də. İndiyəcə siz bətnində idinsə, ayrılanda bəs bu necə? Anam da ikinci dəfə ailə qurub, sonradan, çox sonradan. Aha. Atam da ki, da ikinci dəfə ailə qurduğuna görə də ayrılmışdıq. Belə mən anamın bətnində idim, yəni. Bu barədə mənə çox sual verəndə deyirəm, vallahi mən o vaxt olmamışam, bilmirəm. Yəni Fədəyə ilə, daha doğrusu İlahə ilə sən ana bir ata birsiz. Bəli. Sizdən sonra gələnlər ana bir ata ayrı. Hə, bir də ki, ata bir ana ayrı da, yəni İlahə ilə mən doğmayıq. Demək, bir eyni anadan, bir anadan 4 uşaq. Bəli, 4 qız. Atadan neçə uşaq? Atadan da bir oğlan, bir qız. Münasibətiniz var? Var. Ciddi. Bəli, var. De belə yaralı ayrılmayıblar demək. Yaralı ayrıldılar əslində. İndi mən o vaxt körpə idim, bilmirəm. Amma bilirəm ki, sevib evlənmişdilər. Qoy bunu deyim də, maraqlıdır. Atam anamı qaçırdanda kəndə gələn telefon xəttlərini kəsiblər ki, atamın anası doktor Qarayev Laçında baş həkim olub. Laçın, tək Laçın yox. O tərəflər onu doktor Qarayev deyəndə hamı tanıyırdı ki, belə bir həkim ailəsindəndir də anam. Anası da həkim olubdu, mama ginekoloq olubdu. Deməli, elə ailə olublar ki, doktor Qarayev və çatdırarlar da. Telefon xəttlərini kəsiblər ki, anamı kənddən götürüb qaçana qədər qaçırdıbdı, vermirmişlər. Niyə? Nə bilim, elə papam deyim, papa dedim, görsən, babama, nənəmə biz papa, mama demişik. Çünki biz gözümüzü açmışıq anamın ana evində, ata evində. Biz elə bir görmüşük ki, onlara papa, mama deyirlər. Biz eləmişik ki, elə o papadır, bu da mamadır. Amma anama ana demişik də. İndi atam da olsaydı ata deyərdik. Sonradan biz görüşdük də atamla, lap sonradan xəstə vaxtları. Böyle ata da deyirdim, 5-i də ağzımdan tökülürdü. Bir dəfə ata deyəndə. Bağışladınız onu? Hə, əlbəttə. Bəs ana? Anam da. Anam da bağışlayıbdı. Atam xəstə olanda bibim mənə zəng vurub deyəndə ki, atana kömək lazımdır. Xəstəlikdə qaraciyər sirrozu idi. Qaraciyər transplantasiyası olundu ona. Mənə dedilər də, bu işi mənə öhdəmə götürdüm. Onda mən dedim ki, bibi, mən də onda hara gedirdim, ay Allah, Hollandiyaya deyəsən, gedirdim yeni il. Səhv eləmirəmsə, yeni il tədbiri idi. Dedim, gedirəm, ora gəlim, gələcəm sizə. Anam dedi ki, mən də getdim, gəldim, gələcəm, ondan sonra atamın üstünə düşüb, bir həftəlik işim var. Mən gedəndə anam dedi ki, mən də gedirəm, mən də apar. Getdik, atamla görüşdük. Belə də ki, biz həmişə xeyirdə, şərdə, belə elə bir kəndçilərimizin toyunda, bir kiminsə toyunda atamı ayrı dəvət ediblər. Anamı da, bizi də buradan dəvət ediblər. Biz orada görmüşük atamızı, danışmışıq da, anam da hal-əhval tutublar, belə. Eyni kənddən, Alxaslıdan mı? Alxaslıdan da atam da. Yəni evlənib o da qalmışdı Alxaslıda? Yox, atam universitetdə oxuyarkən evlənmişdi. Anamı qaçırtmışdı 17 yaşında. Aha. Anamın 20 yaşında artıq anam elə bir ki, İlahə yanında, mən də bətnində artıq ayrılmışdı da, ailəsi dağılmışdı. Yəni 20 yaşında, çox tezdə də deyilmi? Babam ona görə vermirmiş də, yəqin deyirmiş ki, vaxtı var. Onlar da həqiqətən həm ikisi də gözəl olublar, yaraşırmışlar deyə onların sevgisini hamı dəstəkləyirmiş. Ki, yəni, indi o vaxtda nə sevgi, indi məktubsa yazırmışlar da. Yəqin ki. Qalacaq da çəkdi, yəqin hamı bilirmiş ki, Şiraslan müəllimin oğlu Paris, doktor Qarayevin qızı Təranəni istəyir. Yəqin bu bilirmişlər. Sonra da yəqin anam deyib ki, verəsi deyirlər. Bəs o da götürüb qaçmışdı. Başqasına aşiq oldu, ayrıldı. Hə, onu deyirəm. Atam universitetdə oxuyurdu Bakıda. Anamı qaçırıb gətirmişdi burada bibimgilə. Bir sözlə də bunlar ailə qurdular. Bacım da oldu. Mən də anamın bətnində olarkən, amma anam artıq kənddə idi də. Qaynanası gilə də yaşayırmış. Ata Bakıda? Atam da Bakıda oxuyur, universitetdə oxuyur. Oxuyarkən burada elə bil ki, başqa birinə aşiq. Bir nəfərə indi aşiq mi olur? O mu buna aşiq olub? Bu mu buna aşiq olub? Tam bilmirəm. Təsəvvür edirəm amanın vəziyyətini. Hə. Amma mənim anam ayrılmaq istəmirmiş. Deyirmiş ki, heç o da boşamırmış. Anam da razıymış. Deyirmiş, sevdiyi adamdır da. Deyirmiş ki, olsun da.
Anam indi Nə də olsun? deyir ki, mənim, yəni ki, evlənibdirsə də, ev yoxdur da. Amma mənim anamın atası gil, adlı sandı, bax elə dedim mi bayaq, olduqları üçün sıxışdırmayıblar özlərinə. Anam deyir ki, mənim məsəl üçün atam boşandırdı. Mən boşanmazdım da. Sən nə edərdin? Mən Hə. təpəsinə bir güllə qoyardım. Mən biraz zarafatçılamayım. Sən dözməzdin də, yəni hə ki sən. Yox, heç kim dözür onu. Yoldaşın gəlsin. Mən anam deyiləm ki. Mən fədayəyəm. Hə, yox, yəni bax belə olub da. Anam da ona görə, anam da, atam da həmişə belə əlaqədə olublar. İndi necə əlaqədə? Elə bir atam, sonra atam Rusiyada yaşayıb, Belarusiyada. Oradan gələndə məsəl üçün biz görüşərdik. İlahə, mən, atam, anam, öz ilahə bunu yaradırdı həmişə. İlahə yaradırdı. Sülhü yaradırdı. Götürürdü bizi də. Süni yox. Atam Sülhü yaradırdı. sülhü yaradırdı. Elə bir süni yaradırdı deyirsən. Hə, sülhü yaradırdı. Bunlar elə sülh olublar, yenə deyirəm. Prosta indi araya girən söhbətlər olub da, özünüz bilirsiniz də. Olmaz. İndi də bu evlənib də bu tərəfə baxmamalıdır falan. Hə, amma ilahə yaradırdı. Məsəl üçün atam, anam, mən, ilahə. Öz istiri dördümüz də. Götürürdü bizi, gedirdik qal altına, nə bilim, restoranlara. Belə görüşürdük arada. Mama necə geniş ürəkli insan. Hə, anam elədir. Kini yoxdur mənim anamın. Mülayimdir. Hə, mülayimdir, belə sülh sevər. Elə bir ki, deyir ki, Sən də hə, mülayimsən. oldu da, niyə? Hə, belə, hə, belə. Hə, bax, mən özüm də əslində hər şeyə qarşı eləyəm. Nəsə oldusa, mən problem yaratmaram. Ta oldu da, oldu deyib razılaşan adamam. Amma adam var ki, elə ömür boyu qarğış dökəcək, nə bilim, problem. Mən anam belə elə görəndə də, hər dəfə də atamı görəndə o belə utanan fason olurdu, belə baxırdın ki, çəkinir də. Çox böyük sevgi olub mənim atamla anamın sevgisi. Sənin anan, atan Barisə getməsəydi də, başqası ilə ailə qursaydı, bir ailənin qadını olacaqdı. Amma nə bilim, 2 ildən, 3 ildən sonra ayrılıb, vəssalam, orada da ailə həyatı bağlanıb. Heyf deyil. İndi başqasına da getsəydi, axı fədaya olmayacaqdı, fədaya Laçın. Anamın fədaya Laçın kimi, ilahə fəda kimi sənətkar qızları olmayacaqdı ki. Hə, sizə atadan olan digər bacın və qardaşın, onların sənətlə əlaqəsi yoxdur? Yox. Belə ünsiyyətiniz deyirsən ki, var, hə? Bizim rəhmətə getmişdi bu yaxınlarda, Allah cəmilənlərə rəhmət eləsin. Heç 40-a çıxmırdı, getmişdik. Orada gördüm qardaşımı, bacımı görmədim düzdür, qardaşımı gördüm. Özü də o məni gördü. Gördüm, yaxınlaşında gördüm ki, anar. Get-gəl yoxdur da, hə? Yox, get-gəlimiz yoxdur. Heç atam rəhmətə gedəndən sonra heç get-gəlimiz yoxdur da. Atamı elə bir ki, əməliyyat elətdirdik. Sonra 5 il yaşadı. Sonra rəhmətə getdi. Belə xeyirdə, şərdə görüşürsünüz də demək. Hə, görüşürük. Bibi tərəf, yəni ata tərəfim, bibilərim, əmilərim, nə bilim, əmimin arvadları, əmim qızları, bibim qızları, hamısı çox istəyirlər bizi. Biz də onları. Biz neyləmişik? Niyə çox istəməyək axı? Niyə düşmən olaq? İndi bir nəfər aramıza girib ailəmizi dağıdıb da. İndi ona görə bütün nəsil o üzdü, bu üzdü düşmən olaq. O bir nəfərin də Allah canını sağ eləsin. Allah canını sağ eləsin. Nə deyim valla? Fədə, bəs necə oldu ki, anan ikinci dəfə ailə qurdu? Anamın ikinci dəfə ailə qurmağı heç özü istəmədən. Elə bil ki, o deyirlər, dul qadının sağ ayağı sol ayağına düşmandır. Bu sözü mənim nənəmin, mama demişik də biz. Elə bir anamın xalası həmişə deyərdi ki, dul qadının sağ ayağı, yəni bir ayağını yəni damca o yana qoyarsan, söz eləyəcəklər də. Belə deyə elə bir ki, anamın başını yeritdilər ki, yox, sən ailə qurmalısan. Anamı da demirəm 20 yaşı var idi və gözəl idi də. İndi mən uşaq olmuşam, amma olmamışam, heç bətnində olmuşam. Amma çox gözəl olub da anam. Ona görə də İstəyənləri də olubdu, çox olubdu, başqa yerlərdən də. Amma istəmirmiş də, bu adam getmirmiş. Həmin o anamın xalası, anamın anasını da razılaşdırıb. Çünki anamın atası artıq dünyasını dəyişmişdi. Razılaşdırıb ki, bəs bu ailə qursun da. İndi anam da ailə qurdu ikinci dəfə ki, bəlkə düşünüb ki, gedim də ailəm olsun, balalarım var, xoşbəxt olsun, balalarımın bir yiyəsi olsun. Heç o da belə ürək açan ailəlik olmadı da. Başa anama əziyyət verən bir insan oldu. Allah rəhmət eləsin. Bizə də əziyyət verirdi. Onu da halal xoş eləmişəm. Yəni insan əgər o mənə bir şillə vurubsa, o ögey atam. Amma həm də məni məsəl üçün dalına alıb gəzdiribdi deyə uşaq vaxtı. Yoxuşa çıxırdıq, mən çıxa bilmirdim, alırdı məni boynuna. Sonra
mən dəcəllik eləyəndə mənə şillə vuranda öcək atadır deyə adama pis gəlirdi. Amma mən halal Bəlkə elə öz eləmişəm atan də. da eləyərdi. Eləməzdi öz atam. Çünki mən əlhəmə hələ bir dənə şillə vurmamışam vallahi. Biz elə övlad olmamışıq ki, biz özümüzə şillə vurduraq. Biz çox Öz tərbiyəli. övladlarını eləyirdi onu. Hə. Elə adam da Xasiyyət anama idi, da eləyirdi. Görsən bax, yəni deməyim odur ki, öcəydi deyə yox. Bəlkə mən düşünürəm, bəlkə elə bir nəsə dəcəllik eləmişəm. Düzdür, mən uşaq vaxtı belə dəcəlliklərim olub, amma özümü döydürəcək, özümü döydürəcək dərəcədə olmayıbdı da. Başa düşdünüz? Dəcəllik nə olar? Mən demişəm gedim kitabxanaya, kitab alım. Bunlar da deyiblər ki, yox, olmaz. Olmaz, tək getmə də vaxt deyil. İndi axşam düşür. Axşamüstü mən istəmişəm də. Bax, qoymurdu mamam getməyə. Yəni onu da küsürdüm. Belə dəlilik zad eləyirdim. Bəs ondan olan bacıların, hə? Hə. Sən deyirsən biz 4 bacıyıq. Hə, 4 bacıyıq. Doğma bacıyıq ha. Biz 4 doğmayıq ha. Anadan olma, anadan doğma. Kimiyik də yəni. Çünki bir qarından çıxıb bir evdə böyümüşük biz. Hər dəfədə danışanda sən deyirsən ki, biz 4 bacıyıq. Bəli. Yəni 5 bacı bir qardaşlıq demirsən də. Deyirsən demirəm, ki, 4 nə də 2 bacıyıq demirəm. Hə. Hə, nə də 2 bacı. 4 bacıyıq deyirəm. 4 bacı. Onlarla mehriban, hə? Elə yəni doğma kimi. Bunlarla çünki bir evdə böyümüşük biz. Bunlar bizim qucağımızda böyüyüb. Biz onları görməmişik. Biz onları bura gələndən sonra, bu neçə illərdən sonra elə bilmişik, amma görməmişik. Kəndə gələrdilər, atam o bir ailəsi ilə gələrdi, bizi də görmək istəyirdi. Yadımdadır ki, bizə bantik bağlayırdılar saçlarıma. Mənim bibim həmişə bir söz deyirdi, məni görəndə ağlayır. Deyir ki, sənə ağ bantiklərlə, maman deyir, geyindirmişdi belə. Bunlar da atamgildə gəliblər, hər gələndə biz görüşdürürdülər də. Deyir, gəldin sən belə, əlini qoydun 2 dənə belə qapının da buralarına, dedin ki, gördün ki, orada da 5 qardaş, nə bilim, 5 bacı olublar. Gördün, çox kişilər var. Dedin ki, burada mənim atam hansıdır? Bildin necə? Onu mənim bibim həmişə məni görəndə ağlayır, hər dəfə də deyir. Bu dəfə Çimnaz bibimin yas yerində yenə də deydi, ağladı. Ki, heç vaxt deyir, sənin hər görəndə, hər belə rastıma çıxanda, nə bilim, o telefonda, harada, orada, burada, mən deyir, ağlayıram, yadıma düşür, sənin o əlini belə qoydun, dedin, burada mənim atam, uşaq olmuşam da, 3-4-5 yaşım olub, indi deyiblər, atan gəlib, mən də tanımıram axı. Xüsusən o vaxtlar ayrılmaq ağlaşdıq, öldük, qırıldıq, day deyir hamımız. Ürəyimizə deyir, dağ çəkdin. Mən də Allah kəssin xasiyyətimi, bir kəlmə deyirəm, ürəklərə dağ çəkir. Bir kəlmə uşaq yemişəm da, demişəm, sən də gözün doldu deyəsən. Mən ata ilə böyümüşəm, amma başa düşürəm elə, yəni atasız olmağı başa düşürəm. Bax, mən bir dənə də şey deyim, atalı böyümüsən də, atalı dedin. Böyümüşəm. Allah həmişə hamını elə atalı, analı, xoşbəxt böyütsün. Amma belə də olur da. Bax, mən hələ, mənə çatmır o deyirlər, ata başa tacımış, hər dərdə əlacımış, məsəl üçün, nə bilim, hər bir övlada şərəf şöhrət ilə şan atadır. Belə deyirlər o ki, bu şeirlər. Mən hələ bir dəfə ata haqqında muğam oxuduğum yadıma gəlmir, çünki mənə çatmır, oxuyuram. Elə bir qəzəli oxuyuram da ki, bunu muğamda oxuyum da. Baxıram ki, yox, axı, elə deyil axı. Bildin? O hiss məndə yoxdur. Hə, yoxdur, oxuyamam. Amma mən ana muğamı oxuyanda toyda hamı ağlayır. Sonra da durub rəqs eləmirlər. Axırda özüm peşman oluram, saxlayıram. Şəmanlar oxuyuram. Durub oynamırlar da, baxırsan ki, elə hamı, elə yenə də qulaq asırlar. Axırda saxlayıram, deyirəm, cəmaət. Bəs kim mənlə rəqs eləyəcək? Özüm gedirəm, bir bunlar turğuzuram, rəqs elətdirirəm ki, yəni ananı hiss eləyirəm deyə o qədər, yəni onu içdən hissiyatla oxuyub çatdırıram ki, anası olmayanlar və yaxud elə olanlar da ağlayırlar da, yəni. Amma atanı mən elə çatdıra bilməyəcəm, ata muğamı oxusam. Ona görə mən heç ata haqqında heç bir söz bilmirəm. Bəzən istəyirlər, ata bir dənə ata seyicahı. Deyirəm ki, qurban olum. Görüm çox dəyişmir, onda bunu açıqlayıram. Məndə yoxdur. Görəndə ki, belə də şey eləmirlər, çox da üstümə düşmürlər, onda mən ötürürəm yanımdakı oğlan oxuyana. Kimdisə oxuyan, deyirəm, sən ata haqda oxu. Mən də ana haqda oxuyam. İkimiz də bir muğam oxuyaq. Amma elə mən ata haqda söz bilmirəm. Bax belə, indi gülürük, amma həqiqətən də elə bir... Amma həyatdır da bu. Yəni, oturub ağlasan hər şeyə. Oturub hər şeyə ağlasan, həyat keçməz ki, həyatdır da bu. Həyatdır. Kiminsə atası yoxdur, ayrılıb, kiminsə ölüb, kiminsə rəhmətə gedib, məsəl üçün anası. Yəni, həyatdır da. Hər şey insan üçündür. Bəli, əlbəttə. Qəbullanmalıyıq. Digər bacıların, səndən kiçik bacıların
4 bacıdan o ikisi, ən balacalar. Onlar sənətdə deyirlər. Yox, ilahi ilə mənəm sənətdə. Mənim atamın da səsi olubdu. Elə özü üçün həmişə oxuyardı. Özü də ən sevdiyim mahnı. İndi bax bunu oxuyacağam, mənim bibirlərim yenə də ağlaşacaqlar, qaçışacaqlar bir-birinə. Oxuyardı ki, toyda elə bir təbrik eləyərdik, qonaq çağırıblar da. Özü də atam mənim fizika riyaziyyat müəllimi olub. Sumqayıtda 3 nömrəli məktəbdir, səhv eləmirəmsə 3-dür. Birdən 3-ü səhv eləyərəm. Belə göy rəngli məktəb var idi. Orada işləyirdi. Yəni ziyalı adam olub da, həm də göyçək kişi. Göyçək olub da anamın əlindən alıblar da elə. Deməli oxuyardı ki, təbrikin eləyəndən sonra oxuyurdu. Süsən sümbül bitirmişəm, mən yarımı itirmişəm. Təsəvvür elə ki, anam da toydadır. Ömrü başa yetirmişəm, aman gül göz yarım hanı, canım hanı. O cemalın ağızda xanı. Çövrələndə səsim qaçır. Yəni bunu da... Ana da orada. Hə? Anam da orada. Hə, anam da orada. Hə, mən bibirlərim də deyirdi, atan o mahnını aman gül göz yarım hanı anana deyirdi, deyir. Bəlkə də xoşbəxt deyildi orada. Gənc vaxtları bəlkə də xoşbəxt idi, sonradan heç xoşbəxt deyil idi. Belə də ki, ailəsi dağılan insan hər nədən olur olsun, ailə dağıldısa, necə xoşbəxt ola bilər ki, sevdiyi ilə özdə ailə qurmuşdu. Aldana bilər, yenə sevib, elə bilər ki, bəlkə yenə sevirəm. Amma sonra görür ki, yox da. Və sonra da gördü ki, axı biz də onu bir övlad kimi özümüzü doğrultduq. İndi o, mənə deyəndə ki, axı o sizə atalıq eləməyib. Siz onu, niyə, məsəl üçün də o ağır əməliyyatı idi, dalınca düşmək lazımdır, bunun aparmaq var, gətirməyi var. Hansı ki, başqa övlad bəlkə də deyərdi, mən niyə eləməliyəm, o mənə eləməyib ki. Mənə bunu deyəndə, deyirəm ki, indi o öz atalıq borcunu mənə eləyə bilməyib də, bacarmayıb. Atalıq borcunu yerinə yetirə bilməyib mənə görə, mənə, ilahiyə. Bəs mən övladlıq borcumu yerinə yetirirəm də, mən övladam da. Ata böyüdən deyil. Bəlkə o bacarmayıb, bəlkə kimsə qoymayıb, məsəl üçün, ola bilər də. Nəysə bir olub da, indi qadağalar mı deyim, nədir, bilmirəm. O bacarmayıbsa atalıq eləməyi, mən övladlıq eləməyi mən də bacarmayım. Görsünlər ki, mən də bacarmadım. Mən bacardım. Sənin haqqında dediyi yadıma düşdü. Deyir, ürəyi o qədər böyükdür ki. Kim deyir? Deyir, ürəyi çox böyükdür və çox mərddir. Mümkün deyil ki, deyir, kimsə bir çətində olsun və ona deyir, fədaya əl uzadıb kömək eləməsin. Tacir Şahmalıoğlu deyib bunu. O deyirdi, hə, sağ olsun, düz deyir. Elə bir düz söz deyir, deyir. onu tək o demir ümumiyyətlə. Ona görə soruşdum ki, belə kim deyirdi, elə bildim belə ümumiyyətlə də belə. O həmişə ümumiyyətlə kimsə mənə belə şəkil çəkdirməyə də gələndə, hardasa tanıyırlar da, küçədə deyim, bayırda deyim, hamı yaxınlaşır. Mərd qızımız, bizim mərd qızımız. Bax, bu sözü mənə elə həmişə deyiblər. Fəday, bax, ananın başına gələn iş sənin də başına gəldi də. Sən də uşağı tək böyütdün, Əlhəmi. Düzdürmü? Niyə ayrıldın ərindən? Amma mən sevib evlənməmişdim. Mən elə ögey atam var idi deyə elə bir ki, başımı götürüb qaçmağı qənimət bilmişdim də, bildin necə? Anlada bildim. O da nə bilim, yəni söhbət ondan getmir ki, sevməyib də ailə quranlar var ki, ayrılmırlar, xoşbəxtdirlər. Onda da mən istəmədən ayrıldıq. Oğlumun 1 yaş var idi artıq. Elə bir hadisə baş verdi ki, o Rusiyaya getməli oldu. Nə baş verdi? Nəsə bir hadisə baş verdi də, elə bir ki. Kriminalla bağlı? Hə, bu eləmədi, hə. Ağır cinayətidir? Hə, ağır cinayət idi, amma onluq deyildi də. O sadəcə elə bir şey getdi ora. Sonra gəldi bir neçə illərdən sonra. Qətil? Deyəsən, hə. Hə. Səhv eləmirəmsə elə. Onda mən də gənc idim, heç başım da çıxmırdı. O vaxt sosial şəbəkələr də yox, biləsən kim kimə nədir. Elə bilirəm ki, onu belə incitdilər və o getdi Rusiyaya. Rusiyaya da bunlar həmişə hər il gedirdi. Gül Bakılı idi, Nardaranlıdır mənim oğlumun atası. Gül işlərinə baxırdılar da, aparırdılar Rusiyanın şəhərlərində satırdılar elə də belə gedirdi, gəlirdi. Bu dəfə gedəndə
Biraz zəng vurdu, xəbər çıxdı ondan. Hər gedəndə xəbər eləyərdi da, belə zəng vurardı. Bizdə telefon yox idi. Özü də o həmişə deyirdi ki, evə telefon çəkilmişdi, bir dənə aparat alıb qoymurdu evə. Mən də deyirdim, aparat alıb qoy da sinif yoldaşlarımla danışım. O da deyirdi ki, padruqalarımla, sinif yoldaşlarımla. Onun da bir sözü vardı, belə eləyirdi, bax, padruqa yıxan öyi. Belə yıxa bilməz. Demirəm, nardalar. Elə inanırsınız, o vaxtda mənim qulağımda sırğa olub ki, padruqa yıxan öyi söhbəti, o mənim qulağımda qalıb, mənim bir dənə padruqam yoxdur ki. Belə yaxın xanım tanışları var, adam rəfiqəm də deyirsən, belə deyirsən də. Amma belə o ürək qızdıracaq bir rəfiqəm yoxdur mənim. Elə bilirəm ki, inanmaq olmaz. Elə sonra da baxıram, bəzi şeylər görəm elə düz deyirmiş. Qonşuya zəng eləyirdi oradan, bir 6 ay kimi xəbər gəldi, pul zat göndərirdi. Sonra tam xəbər gəlmədi də bundan elə bir ki. Da qonşu məni çağırmadı ki, səni telefona çağırırlar. O vaxtda əl telefonu yox, bir şey yox, hardan necə. Sonra mən özümü kəşf elədim ki, mənim səsim var. Ya bəs qohumlarından, qardaşından, bacısından, atasından, anasından soruşmurdun ki, bu kişi getdi? Yox. Yoxdur ortada, bəs mən bir uşaqla yox, heç soruşub danışım eləmirdim. Biz şəhərdə yaşayırdıq. O vaxtda biraz Bakılı rayonlu söhbət var idi deyə heç belə. Mən ümumiyyətlə dünyaya gələndən qəbul olunmamışam da. Atam belə qəbul eləməyib, anam bətnindəykən məni. Bax belə. Sonra özümü qəbul elətdirdim, gördünüz? Xalqa. Mənim nənəmin bir sözü var. Çoxdan deyirdi, mən onu sonradan başa düşmüşəm də, nə deyirdi o? Deyirdi ki, kişinin üzü dönüncə yəhəri dönsün. Üzü nə? Üzü dönüncə yəhəri dönsün. Ay, sağ ol. Yəhər. Sən Laçın qızısan, bilirsən yəhər dönəndə olur. Hə. Yəni belə o da istəmədən oldu bizim ayrılığımızda vallahi. Sonra isə mən artıq düşdüm öz sənətimin üstünə, getdim, əlhəm də qucağımdaydı onda. Öz də elə bildim ki, oxumaq istədim. O vaxtı, qoy deyim də, Radio Sara var idi. Hə. Elə pis oxuyanlar orada verirdilər ki, mən onda özümü kəşf elədim. Dedim, mən vallahi bunlar... Sən can elə indi də elədi, heç nə dəyişmir. Sonra Radioda yenə urvatda olur. İndi də elədi, düzdür. Amma o vaxtda bir dənə o idi da, belə çox... Bilirsən, sadəcə olaraq deyirlər ki, 30 il bundan əvvəl, 20 il bundan əvvəl necə oxuyanlar vardı, belə şeylər efirə çıxmazdı, həmişə də çıxırdı. Hə, həmişə də. İndi o vaxtında pis oxuyanlar var. İndi o vaxtın bizim bəyənmədiyimiz o oxuyanlar var, hansı musiqimizə zərbə vurur falan. İndi onları sənətkar kimi xalq qəbul edir. Xərifə olublar. Ya indi onları qəbul edirlər ki, bunlara şükür, bunlar böyük sənətkarlar imiş. Gör indi nələr. Hə, indi nə gündədir. Mən özüm də bəzən onları deyirəm, bunlar böyük oxuyanlar imiş, sən demə. Hə, indikilərə baxanda da. Hə, bax, onlara qulaq asa. Sözümə deyil, mən də əlhəmə layla çalırdım. Görürəm ki, heç uşaq yatırdı, dururdu, mən hələ oxuyurdum. Məsəl üçün, necə layla, özdə xalq, yəni layla çalırdım, tutaq ki, nənəmdən öyrənmişdim. Nə bilim, lay deyim ucadan, səsin gəlsin bacadan, Allah səni saxlasın, çiçəkdən qızılcadan. Belə bayatlarla nənəm bizə, nəvələrinə laylay deyərdi. Mən də düşünürəm ki, bax, mənim səsim, avazım nənəmdən gəlir. Çünki mən böyüydüm, amma kiçik nəvələrini ayağının üstündə belə eləyə bir avazla laylay çalırdı. Mən doymurdum, qulaq asırdım ki, da laylaya. O sözləri oradan götürmüşəm, çox sözlər bayatlarına. Bunu da çalırdım, laylaydı da. Sonra uşaq yatıb da, mən oxuyurdum, məsəl üçün, uca dağlar başında, xalq mahnılarla keçirdim. Uşaq yatırdı, bir saat yatar da ən azı. Mən elə yanında uzanıb belə oxuyurdum. Uşaq yatırdı, dururdu. İşlər tökülüb qalırdı. Hə, indi yatızdırıb da çıxanda, qoy burasında danışım, bu da gülməlidir. İlahə də bir dəfə bizdədir, o güldü, o tutdu. Əlhəm yatmırdı, uşaq da indi güclə yatızdırırdım. Oxurdum, yatırdı. Onu üstünü örtüb, o birisi otağa çıxanda belə elədim, o Koroğlu uyur turasında böyle lanay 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 bunu oxuyur. Yəni ki, mən qələbə vurdum. Əlhəm yatdı yəni. Qələbə marşı. Yəni musiqi da hiss elirdim ki,
Doymuram musiqidən. Sonra Elham balacaydı və mən elə bilirdim ki, mən müğənni olmaq üçün elə ASTV1-ə getmək lazımdır. Onu aldım qucağıma, getdim ASTV1-ə, dedim ki, burada kim rastıma çıxsa, o tanınmış aktyormu deyim, efirlərdə gördüklərimlə. Onlara birinə dərdimi deyərəm ki, demək məhəbbət mən oxumaq istəyirəm. Yox. Mən oxumaq istəyirəm, nə edeyim? Orada getdim, orada qapıdan əlbəttə ki, məni buraxmadılar. Oturdum orada neçə saat gözlədim. Əlhəm də körpədir, 1 yaş zadı var. İndi ağlamağı var, bunun yeməyi var. Gözlədim, dedim bir dənə mən içəri buraxmadılar axı gedən müdiriyyətə və harasa. Bilmirəm, nə edirəm valla. Elə gəlmişəm də. Özdə avtobusla gəlmişdim. 39 idi, nə idi Allah yadımda çıxıb valla. Hə, orada məni içəri buraxmadılar. Sonra bir nəfər çıxdı oradan, o da radioda işləyirdi. Adı da Mehman idi, mən tanımıram ha. Dedilər ki, xanım kimdə oradan sonra dedilər ki, valla bu yaxdan gəlib oturub burada deyir, mən müğənni olmaq istəyirəm. Deyir, çıx, getmir. Bu vaxt restoranlar yox idi axı, bu qədər adi deyildi oxuyanlar. O standart formulu var ya, boşandın get müğənni ol. Bu elə ki, əynində. Elə olub da, amma yəni bir var ki, mən müğənni olmaq üçün boşanıram. Bir də var ki, mənim istedadım var. Yersizlikdən kəşf eləyən olmayıbdı mənim içimdə, uşaqlıqdan. Mən orta məktəbdə oxuyanda Nəlbəkilərdən cip-cip cücələrimi eləmişdim. O rəhmətli Həsən ağa çağırdı. Onu düzəltmişdim Nəlbəkilərdən. Seçmişdim hansı nətər gəlir. Belə çalırdım Nəlbəkidən. Məsələn, mənə bir dənə piano alanım yox idi. Mənə bir qarmon musiqi məktəbinə yox idi. Hə, o vaxtda bura gəldik, biz qaçqıncılıq oldu da. Məktəbə ancaq gedib gəlirdik. Bir də musiqi məktəbinə kim idi məni aparıb gətirəm. Belə oldu ki, üstümə yəni maraqlanan, dalımcan düşən olmadı ki, övladımda bir istedadı var da buna kömək. Valla özüm üçün elə bir ki, kəşf elədim. Üstünə düşdüm. Ona görə ASTV-yə getmişdim ki, o vaxt restoranlar yox idi axı. Mən bir restorana gedim, bir musiqiçini görüm, deyim, mən də oxumaq istəyirəm. Səsimi bax gör. Nəsə getdim, mən nəsə çərəz axır o Mehman müəllim mənə dedi, oxuya bilərsənsə, onda radioya qonağım eləyə bilərəmsən. Radioya qonaq elədi məni. Mən də orada, nə bilim, Qubanın ağalması, bəxtəvər oldum, Tofiq Quliyevdən romansı. İndi düz demirəm, belə professional oxudum. Amma onları oxudum da, gördü ki, avazım var. Mənə bir neçə mahnı oxutdurdu. Sonra məni tanış elədi, gətirdi Ramiz Mirişlinin qəbuluna başqa gün. Musiqi redaksiyanı. Ramiz Mirişli də dedi ki, Allah rəhmət eləsin, böyük bəstəkarımız. O vaxt ASTV-nin musiqi rəhbəri idi, səhv eləmirəmsə, eləmi? Musiqi redaksiyanın baş redaktoru. Hə, bax, ay sağ ol, belə. O da dedi, nə oxuyarsan qızım? İndi gördü ki, bir dənə yetim adam da gəlib deyir oxumaq. Qucaqda da uşaq var. Yox, o uşaq qəbula gəlmişəm də, Ramiz Mirişlinin yanına. Ha, o da dedi ki, nə oxuyacaqsan? Keçdi piyanonun dalına. Yadındadırsa, piyanosu var idi kabinetində. Dedim ki, ana mahnısı oxuyacağam. Hardan, mən bilmirəm, hardan, hansı gücdən. Elə dedim, bilmirəm, heç bilmədim nə sualı idi o verdi mənə. Ana mahnısı, oxu görüm. Başladım. Ay gözümün nuru anım, hardasan? Ay ürəyim, mənə bunu oxudum. Əlbəttə ki, belə oxumadım da, yəqin biraz qorxa-qorxa oxumuşam. İndi nətər ürəkli oxuyuram, deyirəm. Deməli, oxudum, dedi ki, sən nə vaxtdan musiqi ilə məşğulsan, qızım, nə vaxtdan oxuyursan? Dedim, mən oxumuram, indi oxumaq istəyirəm. O elə bildi ki, mən elə bir ki, indi nətər deyim, bülbül, haransa bitirmişəm. Nəsə bir musiqi məktəbini qurtarıb, indi bura gəlmişəm də, bəstəkar yanına, böyük bəstəkar yanına. Dedim, yox, Ramiz müəllim, mən oxumaq istəyirəm. Dedi, qızım, sən oxuyansan ki, gəl səni göndərim, Nərman Məmmədov var. Asif Zeynallıda, Muğam müəllimi. Get onun yanına, o sənə deyəcək yol göstər. Getdim onun yanına, nəsə. Uzun olmur ki söhbətimiz, uzun olsa kəsərsiniz də. Getdim onun yanına, o da dedi ki, nə oxuyacaqsan? Dedim ki, Qaragilə, orada da Tarkaman var idi da. Dedi, qaval da vuracaqsan mı? Dedim, hə, götürdüm qaval vura-vura, Qaragilə oxudum. Gəlmişəm otağına, elə bir ki, qaval çalan idim, belə. O da belə qəbul elə, gördülər ki, oxuyuram da. Dedi, sənədləri düzəlt. Gəl, bura qəbula. Sonra elə oldu ki, Elşad Qarayev bizim qohumumuzda axı. Doktor Qarayev dedim ha. Bax, həmən Qarayevlərdən də Elşad Qarayev. Atası ilə mənim babam əmoğlu olublar, amma qardaş kimi olublar. Elə bir yerdə böyüyüblər, qardaş kimi olublar. Amma onlar Laçınlı deyirlər. Kürdəmir, anamın atası Kürdəmirdən olub. Gəlib Laçında evlənib, Laçında işləyib və orada da
vəsiyyət edib ki, məni orada dəfn eləyərsiniz. Ən hündür qəbirstanlığımızda bir ən hündür yer var. Elə orada da dəfn olunub. Siz Laçında dağlarda qalıb ağappaq qalmısınız? Elşad Qarayev Kürdəmirdə Qaralıb. Görürsüz bax. Familiyası da yəqin ona görə dəyişməyib ki, elə qoy Qarayev qalsın. Hə, təxəllüsat götürməyib. Hə, ona müraciət eləyəsi oldum. O da məni avtomobil böyük sənətkarımız Avtomobil İsrafilov müşayiət eləyən, Rəmin Sadıq çalırdı, Hakim Abdullayev, böyük sənətkarlar olan bir neçə toylara apardı. Mənim başım qarşı toylara pul qazanmağa, təhsil almağa. Təhsilim, yəni Atəş Zeynallı muğam təhsilim orada qaldı. Mən başladım, həm də axı ehtiyac da var, anamgil var, çətinlikdir də. Elə bir ki, bax belə mən başladım pul qazanmaq. Mən sonra Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində sonradan özüm. Artıq onda tanınırdım mən. Yəni bir müğənni idim. Sonradan özüm. Bu toylara getməyin sizin o maddi vəziyyəti düzəltdi? Əlbəttə ki, kasıblıqdan, atalığın dururdu onda, sağdı. Hə, mən oxuyanda dururdu. Amma yəni xeyri yox idi da. Yəni elə bir ki, çətin adam idi. Elə bil istəyirsən deyəsən olanları da, amma bacıları zadı. Özün də demək istəmirsən ki, bacıları da pis danışmaq istəmirsən. Hə, bacılarını da çox istəyirəm. Mən bax evlərinə qonaq çağırmışdılar. Çağırırlar da gedirik, bacıları, nə bilim, qohumları. Onlar tərəfi də çox istəyirəm. Amma indi sualı verəndə mən də gərək düzün deyim. Deyirəm birdən pislərinə gələr. Hə, amma özləri də bilirlər. Özlərinin göz qabaqlarında olub ki, anamın artıq sənin çiyinlərə çəkdi. Mənim yox, İlahə ilə mənim. İlahə də oxumağa başladı. Hə, İlahə ilə mənim İkiniz eyni vaxtda düşdü. Bəli, eyni vaxtlarda. O da Cavanşir Quliyeva müraciəti ilə onun mahnılarından birinci çıxdı. O vaxt Cavanşir Quliyevin mahnıları bilirsən hansı vaxtlar idi? Aygün Kazımova, Cavanşir Quliyevin silsilə Aygün Kazımova çıxırdı, hə. Oxuyurdu, ha. Ondan o dövrlər idi, o dönəmlər. Ondan deyim ki, yəni həmən dönəmlər. Sonra artıq bütün evin yükü, maddi İlahə ilə mənim ikinizin çiynimizə çökdü. Elə indiyə qədər də ikimizin üzərimizdə. Amma İlahə indi mən bilən bizneslə məşğuldur, hə. İlahə bizneslə burada məşğul idi. Sonra burada artıq məşğul olmadı. İndi Almaniyada yaşayır. 3 ildir. Almaniyadadır və deyir ki, mən niyə çoxdan buralara gəlmirmişəm. İstəyir məni də aparsın, mən də getmirəm. Niyə köçdü ki? Onun o vaxt orada dəvətləri var idi. Dostları, ailəvi dostları, zatları çox idi. Ona çoxdan deyirdilər ki, gəl bura. İndi deyir, mən o vaxtı deyirdilər, niyə getmirdim mən deyir. Daha niyə gəlmirdim? Elə sonra onlarla əlaqə saxlayası oldular. Bilmirəm indi onlar bundan, bunlar ondan. Axır ki, bilmirəm. Bir də gördüm ki, bacım dedi ki, mən getdim. Oxumur artıq. Hə, oxumur. Necə oxumur? Toylara, İlahə onsuz da burada da toylara getmirdi də, bilirsiniz. Hə. Orada da dövlət tədbirləri olur, nə bilim Azərbaycan günləri, nə bilim bu 28 maydır, nə bilim bizim bu. Hə, orada çıxış edir. Orada baxıram ki, o şeylərdə çıxış eləyir müğənni kimi səhnələrdə. Amma toya zada getmir. Ora mən getsəm orada toyları mən yaşayın. Ora mənlik, toylar mənlikdir. İndi toylar necədir səndə? Yaxşıdır. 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 Mən Rusiyada yaşayıram da, bilirsiniz. Niyə? Moskvada yaşayıram. Niyə? Deyim, o da Allahın işi oldu, istəmədən. Deməli, biz getdik, pandemiya dövrü idi də, pandemiya hələ olmamışdı, başlamamışdı 2020-ci ilin mart ayında. Müğənni İbrahim Borçalı mənə bir dənə toy dedi Moskvaya. Gürcüstanlıların toyuydu. Oğlumla bir yerdə getdik toya, o toyu oxuduq. Orada mənə bir həftədən sonra bir dənə də toya dəvət elədilər. Həmişə elə olurdu. Harasa getsəm, deyirdilər, məsələn 3 gündən sonra bizim də toy var da, qayıtmayın. Da pulumu verdilər, oxuyurdum da. Dedim, oğlum, hə, gəl qalaq bir həftə elə burada keyf elə dincələk. Bu bir toyda oxuyaq. Bu toyun pulunu xərcləyək, o bir toyun pulunu götürək gedək. Dedi, hə, qaldıq bacı, o toy gəlib çatana qədər yollar bağlandı. Hə. Mart ayı idi, Novruz ərəfəsi idi. Baxın, 19-da ya 20-sində bağlanmış. Yadınıza salsanız, bax, yəni ki, məndə yalan yoxdur da. İməndə o vaxtlar idi. İməndə Rus yazıçını qızam, ona görə arada Rus sözlər. Deməli, qaldıq orada. Pandemiya dövrü oldu. Yollar bağlandı, biz gələ bilmədik. Deməli, orada 2 aydan sonra icazə verildi. Bayıra rahat çıxmağa, çölə, toydu, zaddır. Bizdə biraz çəkdi. Azərbaycanda çox çəkdi. Həm də yollar da açıq deyil ki, mən gəlim Azərbaycana. Bir də ki, orada mən toylarımı qazanım, burada hələ bağlıdırsa, yollar, toylar, qazanc. Mən oranı niyə qoyum gəlim ki? Elə hazır orada toylar, mənim də üstümdə dava gedirdi o vaxt. Toylar. O şəhər sənin, bu şəhər mənim, daha Rusiyanı qarış-qarış. Moskvadakı daha heç də mənli idi. Ev aldın orada? Yox.
Hələm yox, amma Kirayədə qalırsan. Hə, orada kirayədə qalıram, amma belə, yəni hələ köçməmişəm də. Yox, deyəndə gözə gəlirəm. Elə suallar vermə. Hələ keçməmişə də bəlli Suallar oldu. vermə. Bəlli oldu. Hə, elə oldu biz qaldıq orada, bacı. Da mən də nəyə gəlim ki, gördüm ki, orada yaxşı da işlər var, toylar var, darıxmırsan artıq, içəridə qalmamısan. Sonra elə oldu ki, gördüm ki, orada dalbadal həqiqətən də məni orada toylarım var da. İndi mənə bəzən deyirlər ki, gəl bura. Deyirəm, bəs indi mən gəlim bura, ora qaçım toy. Toylara söz verirəm mən ard-arda, 3 gündən, 5 gündən, nə bilim, 10 gündən bir. Yəni orada fakt var. Sən ruscan yoxdur. Necə baş çıxardırsan bəs orada? Mənim ruscam belə. Biz də hardan bildim ki, yoxdur. Çünki yaxınlarda bir də video çıxmışdı, ona görə bilmirdim ki, yoxdur. Mən inanmıram ki, sən elə başa düşürsən. Sənlə danışırda biz bacı Hə, bayaqdan hə. səmimi olsun deyə. Deməli inanmıram ki, sən elə biləsən ki, mən danışdığım lap elədir. Mən onu biraz zarafatçı olduğum üçün belə biraz şey edirəm də, gülmək üçün elə tələffüzü zadı düz eləmirəm. Amma mən rus dilində, sən mənə rus dilində imla desən, bilməyəcəm, amma rus dilini mən bilmirəm. Pis bilirəm də, az bilirəm. O necə deyim, belə deyim, çulumu sudan çıxarda bilirəm də. Tək gedirəm Rusiyanın o şəhəri, bu şəhəri ayırıb. Yəni məsəl üçün mağazaya getdin, harasa getdin, yəni hər şey başa sala bilirsən. Başa sala bilirəm, tələffüzüm də yəni normaldır. Amma bir dənə şey deyim də, imla desən rusca, mən onun yakki ilə, mən onun hər şeyini yazıb sənə, sən de, mən də yazım. Düzgün yazıram da. Məsəl üçün, İndi o danışığıma qulaq asmısınız ha. İndi mənim tələffüzümə bax. Milyon, milyon, milyon alых роз. Из окна, из окна, из окна видишь ты. Кто влюблен, кто влюблен, кто влюблен и всерьез. Свою жизнь для тебя преврати в цветы. Yəni ən azından üzündən düzgün oxuya bilərəmmi? Hə, təbii ki. Amma mən onu gülmək üçün elə oxumuşdum. O da paylaşır. Bizdə çox adam gülüş atıbdı. Çoxu məni tanıyanlar deyir, yazıblar ki, zarafat edir də, bir gülmək üçün. Amma bəziləri də yazıb ki, ona bax, rus dilini bilmir, ayıb olsun, bilmirsən nəyə oxuyursan. Rus dilini bilmir, Rusiyada nətər yaşayır. Mən Azərbaycanlıyam və Azərbaycan dilimi təmiz bilirəm. Oğlum da filoloqdur. Bilmədiklərimi də oğlumdan öyrənirəm. Məsələn, elə şey var ki, arasında defis varmı, yoxmu? Bilirəm, var. Amma oğluma sual edirəm. Mənəm, bu söz necə yazılır düzgün? Deyir ki, belə. Deyirəm, bax elə də yazmışam. O uşaq da qoymadın da getsin filoloq olsun da işləsin. Saldın öz yanına aparsan toylara. Yox, toylara aparmıram. Amma mən yaşamaq məcburiyyətində qaldı deyə orada. O da öz işini burada davam elətdirə bilmədi, amma elətdirəcək. Artıq biz o barədə məsləhətləşmişik. Yox. O da fikirləşir hələ. Fikirləşib qutaraq. Biz eləyik, biz uzun fikirləşirik. Ayın 3-ü deyirsən gəlmisən də, hə? 3-ü hələ deyəsən orada benzində problem yoxdur. İndi artıq təzə-təzə var. Olmuşdu. Artıq olmuşdu. O hadisə iyun ayında olmuşdu. Benzin qıtlığı. Hə, benzin qıtlığı, həmən o partlayış olan. O partlayışın tüstüsü məsəl üçün. Ora düşəndə part səsini mən eşitdim, partlayışın səsini. Və qara tüstünü mən gördüm pəncərəmizdən. Görünürdü uzaqda, amma qara tüstü. Sonra səhərisi gördüm ki, səhər tezdən baş verdi o şeylər, gecə yarısı səhər tezdən. 4 idi, 5 idi. Səhər gördüm ki, paylaşılıb ki, Moskvanı belə də partladı. Benzin qıtlığı da ondan sonra başladı. Ondan sonra başqa yerlərdə də var, hə? Benzin zapravkalarda, Azərbaycanca necə deyim, Ruski yazışında belədir. Yanacaq doldurma məntəqələrində çox belə dəhşətli dərəcədə tıxac var, növbə var. Sən də o növbə ilə alırdın? Yox. Mən maşın arxamcan gələndə o növbəyə durub gəlirlər. Hazır gəlir. Yox, amma yəni keçdikcə görürsən də. Ya istəyirsən yanacaq doldurma məntəqəsində bir dükan var. Yol üstü girib oradan həmişə nəsə alırdın. Alasan, görürsən ki, girmək olmur. Girmirsən. Qorxutmur səni bu? Qorxutmur? Yox, nəsə yox. Sən də qorxan göz hardadır, olmur. Vallahi, yəqin qorxan yerim işləmir mən. Vallahi mən də məhtəqəm. Bax, bir dənə şey deyim. Əlimdə tok partlayır. Bax, toku nəsə basanda partlayır. İndi kim olsa belə, qızlar bəzən məhtəl qalır. Atdanar da belə, ay elə, mən belə, partlayır belə. Vay, partladı. Bax, məndə belədir. Bir dənə səksənməyim də yoxdur. Allah eləməsin, heç qorxulu şeylər əlbəttə pisdir. Mən ən çox qorxan təbii fəlakətlərdəniyim.
Elə qorxuram. Heç təsəvvür eləyəndə qorxuram. Amma belə başıma gələn şeylərdən məsəl üçün qorxmuram. Elə bir hadisə olub ki, elə bir addımın, hərəkətin olub ki, sən onun xəcalətini çəkirsən. Ya peşmanlığını çəkirsən. Peşmanlıq bəzən olur. 1 yox, 5 yox. Peşmanlıqlarım belə çoxdur. Amma xəcalətim zadım yoxdur. Xeyr, xəcalət çəkəsi bir şey elə bilirəm mən. Çox az Azərbaycanlı qadının başına gələn işlər sənin başına gəlib. Məsəl üçün, adətən kişilərin başına gəlir. Həbsxananı deyirəm. Bax, buna görə sən peşman deyilsən. Yox, mən bayaq sözümüzün əvvəlində də, söhbətimizin əvvəlində də mən dedim ki, anamla danışanda dedi ki, qəbul eləyəndir də. Bax, mən də başıma gələn hər bir şeyi normal qəbul eləyirəm mən. Və hər bir o faciədə, hər bir o başıma gələn bəlada mən hikməti görmüşəm. Hikmət, Allahın bir hikmət nədir? Orada hikmət nədir? Orada hikmət çox böyükdür, amma elə hikmətlər var ki, mən onu açıqlaya bilmirəm də. Sən bilmədinsə hikmət, hansı hikməti deyirəm, mənə nəhlət. Amma yox, mən orada özümə görə nəyi hikmət bilirəm. Yəni, məsəl üçün, mən düşünürəm ki, orada insan elə bir qənaətə gələr ki, yanlış elədim, gəldim bura. Eləməməli idim. Kaş ki eləməzdim. Hə. Bəs o yanlışını qəbul yox. Hikmət o idi ki, mən bunu deyirəm. Düzdür, hamı deyir ki, kaş ki eləməzdim. Mən də dedim ki, kaş ki eləməzdim. Belə şeylər olur. Nəsə, eləsən deyirsən, kaş ki eləməzdim. Kaş ki, kaş ki olmazdı, kaş ki. Hə. Hə. Amma hikmət ondadır ki, həqiqətən də mən başıma gələn hər bir çətinlikdə, bir ziyanda bir xeyir görmüşəm. Həmən görməsəm də, həmən adam başına deyir, ay niyə belə oldu falan. Yaxşı, xeyir Amma nədir? sonra görürsən ki, o olmasaydı, bu olmazdı. Nə bilim, bu olmasaydı, bu olmazdı. Xeyir o idi ki, insanları tanıyırsan, dara düşəndə, çətinə düşəndə, başına bəla gələndə, şad günündə hamı səninlədir. O işığıma hamı yığışar. Qaranlığımdan qorxmayan insanlar lazımdır da insana. Başa düşdünüz? Yəni, onda ələnir, onda insan tanıyırsan, baxırsan ki, bu sənin qaranlığında kim qaldı səndən? Bu işığımda hamı elə mənlədir də. Belə, insanları tanıdım, nə bilim, bəlkə daha başqa bir şey ola bilərdi. Bəlkə mən o hadisələrdə mən də ölə bilərdim, məsəl üçün də. Amma bəlkə Allah Teala məni orada məsləhət oranı bildi. Bildiniz necə? Səbr. Mən həm də çox səbirli insanam. Səbrlə hər şeyə yanaşıram. Ona görə, yəni, aqressiv deyiləm də mən. Mən tez özümdən çıxmıram. Mən düşünüb, mən özümdən çıxartmaq ümumiyyətlə çox çətindir. Vəziyyətlə barışırsan deyə daha asan adı barışıram və düşünürəm də. Vəziyyət oldusa artıq barışıram da, bu oldu. Amma insanlar yanıma gəlirdi, yəni dost tanış, yəni bu sahədən də müğənnilər gəlirdi. Sən çıxanda yanıma gəldilər. Gəldilər bəli yanıma, amma ora icazə vermirdilər. Əslində istəmirdim bu barədə heç danışım. Amma da sual verdiniz, mən də cavabladım. Mənim yanıma heç bir yana icazə yox idi. Ona görə ancaq ailəm gəlib gedirdi. Amma çıxandan sonra gördüm ki, hamı gəldi, səni gördü. İndiyə qədər də gəliblər, görürlər hələ. Dəstəkdilər. Bir də ki, qoy bunu da deyim də bu barədə yekunlaşdıraq. Mən ümumiyyətlə bu barədə danışmaq istəmirəm. Mən bir dənə şey deyim ki, bax bir qadın olaraq, qadın başına o şey gəldisə, qadın hörmətdən düşə bilir, belə cəmaət ona nifrət eləyə bilir. Mən amma hikmət, bayaq dedik ya, məsəl üçün, o hadisədən sonra mən biraz daha elə bir ki, sevildim. Bilsən necə, bəlkə ümumiyyətlə bizim millətimiz bəlkə belədir, qoy belə pis çıxmasın deyim də. Elə bir, ya öləsən ki, səni deyərlər ki, ay Allah, vay, kim itirdi? Ya da nəsə başına bir bəla gəlməsə, sən nə qədər xoşbəxtsənsə, səni elə biləcəklər insandır da indi. Amma o bəlaya düşəndə bilirlər ki, elə bir kimi itirdik. Ay Allah, bu səhnədə olmalıydı, bu oxumalıdır, necə yoxdur falan, onda çatır bizlərə də. Bax, bəlkə də ona görə mən elə bir ki, insanlar, bilmirəm, çox istədilər. Çıxandan sonra daha da bir var ki, həmən hörmətdə qalmadım. Bir var həmən hörmətdə qalasan, bir var düşəsən. Amma mən biraz da hörmətlə qarşılandım. İndinin özünə qədər də məni, məsəl üçün, hörmətlə qarşılayırlar, dəstək
olurlar mənə. Bildiyin sifət eləmirlər də, belə üz döndərmədilər də məndən. Qurban olum millətimə, xalqıma, sənətsevər xalqıma qurban olum. Bu xəbəri eşidəndə mən, ümumiyyətlə hadisənin özünü eşidəndə, mənim yadımdadır ki, mən Qrimdə idim. Məni Qrimə eləyirdilər və mən bu xəbəri görürəm. Gözlərimə inana bilmirəm. Oxuyuram, bir də oxuyuram ki, bu qız neyinir? Bu qız neynədir? Heç nə eləməmiş. Fikirləşirəm ki, mən bir dənə sizə görüb bu qıza deyim ki, sən neynirsən? Kaş ki, mən biraz əvvəldən yanında olardım deyər, eyləmə, qayıt. Yox, eləmə deyəndə ki, eləməməliydim əslində, elə sən düz deyirsən. Peşmansan. Eləməməliydim, o deməkdir ki, peşmansan. Hə, eləməməliydim də, elədim. Başa düşdünüz? Əlbəttə, kim istəyərdi ki, olsun? Yəni, istəmədən oldu, ya belə düşünmədən. Biz şişirtdilər söhbəti, biraz daha çox şişdi bu söhbət. Elə gəl bağlı. Necə şişdi? Bizimkilər bilmirsən, biraz da üstünə qoyurlar, yazanlar biraz da üstünə qoyur, zaten, belə, qurban qutaraq. Yaxşı. Çünki əvvəldən də bir daha demək istəyirəm ki, əvvəldən sən dedin ki, bəzi bu mövzularda danışmaq istəmirəm. İndi tamaşaçımız da başa düşür ki, danışmaq istəmirsən, mən sənin sualı dolayısıyla o tərəfdən sağ cinahdan, sol cinahdan belə. Amma səni də incitmək istəmirəm də. Yəni istəmirəm ki, istəmədiyin şey deyəsən. Oğlunla münasibətin necədir? Çox gözəl. Mənim kimim var ki, mənim oğlum 4 bacım, bir də bacılarımın 3 uşağı. Deməli, biz 4 bacıyıq, 4 də anamın nəvəsi var. Anamın 4 qızı var, 4 oğlan nəvəsi var. Elə bir 4 qızı, 4 oğlu var. Əlbəttə böyükləridir. Yəni, bizim bu ailədən başqa, öz ailəmizdən başqa belə heç kimimiz yoxdur. Yəni, sən başqa iş gələndə hamı belə bəli, dəstək olur sənə. Bəli. Oğlun da həmçinin. Bəli, əlbəttə. Neynəməlidir ki, Əlhəmə bir dəfə o vaxtlar danışdılar, sual verdilər, qısa danışacağım da bitirək. Əlhəmə dedilər ki, ananı bağışlarsanmı? Əlhəm də qayıtdı ki, mənim neçə dənə anam var ki, onu mən bağışlamayım. Yəni, bir dənə anam var da, bunu bağışlamayım, başqa anam var. Yəni, bu bir kəlmə qısa... Tamamilə doğrudur. Hər şey... Amma bir şey deyim də sənə. Anaların oğlanları xuliqan olur, sənin oğlunun anası xuliqandır. Çünki mən anamın oğluydum, anamın 4 qızı var. Anam deyirdi ki, sən mənim oğlumsan. Mən də ki, xuliqan zad deyiləm, ha. Anam o qədər deyirdi ki, mənim 3 qızım var, bir oğlum. Fədai mənim oğlumdur. Elə bir bacıma gəlinci alanda, nə bilim, o qazan, qablar, belə şeylər alanda, qırışqalar, oyuncaqlar. Mənə alırdı velosiped. Mən özüm elə istirdim. Mən uşaqlıqdan belə maşınlar alırdı. O vaxtda olmurdu, ha. O, kimin deyirlər ayla maşını? Ştirlisin, nə bilim, belə bir şey deyirlər. Belə bir təhər maşınlar var, boz. O, hardansa gəlib düşmüşdür. Çayka. Belə bir interesli bir maşın idi, elə deyirdilər. Belə sürürdüm onu, nə bilim, özümə başqa maşınlar düzəldib sürürdüm, düzəltdirirdim. Anam da ona görə, yəqin görürdü ki, mən meylliyəm maşına zada. Anam mənə top alırdı, velosiped alırdı, nə bilim, tapança zad alırdı qonşunun uşaqlarına. O tapança təhlükəlidir. Evimiz... Sonradan təhlükəyə çevirdik. Yanından, nədir, divarın yanından belə gizlənirdik, port atırdıq belə, gizlənirdik. Sən təhlükəni sevirsən? Mən... Bilmirəm, təhlükə zad istəmirəm açığı. Sevirsən təhlükəni, adrenalin verirsən. Hə, elə bir ki, amma belə bir maraqlı gəlir də. 50 yaşım var da mənim, 50 yaşım yaxınlarda tamam oldu. Belə deyək də, 49 yaşımda Türkiyədə idim. O böyük, belə, möhkəm gedən belə o şey, nə deyirlər, belə şeylər olur, Yələncəklər zadlar uşaqlar üçün, böyüklər üçün. O ən möhkəmləri var, adam qorxur. Mən deyirdim ki, mənə çıxardın ora. İndi bacımın uşaqları, oğlum deyir ki, amma birdən təzyiqin zadını qalxar, ora o vaxtın deyil də, ta yekəlmisən, mama. Deyirəm ki, mən orada istəyirəm. İnan ki, istəyirəm ki, mən orada qorxum, çıxırım. Belə gülürəm, həm də. Adrenalin verirsən. Qorxdum, güldüm, qorxumdan gülmək tutur adamı, belə hamı mənə baxıb gülürlər ki, ya çığırırdım, ya qorxurdum belə. Amma elə bir ki, rahatlaşdım, düşdüm. Nə təzyiqim qalxdı, nə bir şey. Odla oynarsan da sən. Sağaldım. Odla oynarsan. Ateşlə oynama, ateşlə oynama, sonunda əllərin, dillərin yanacaq. Dilərsən gəl bəni, bir kərə daha vur. Vurduğun yerlərdə güllər açacaq. Mən vurduğum yerlərdə güllər açır da, ataşla oynayıram. Açığı, mən elə gəlir ki, artıq müsahibəni yekunlaşdırmalıyıq.
Mən bu müsahibəni biraz başqa cür düşünmüşdüm. Tamaşaçı istəyirəm bilsin. Bütün mövzuları danışmağa çağırmışdım səni. Bəli. Amma sən artıq o mövzulara qayıtmaq istəmirsən. Hə, O hadisələrə qayıtmaq istəmirsən. Ən birinci ona görə ki, Əlhəm var, oğlum var. Ümumiyyətlə, Elə istəyirəm onun özün dostum üçün də, getsin. mən əlimdən gələni elədim. Çox təşəkkür edirəm. Amma bir dənə də şey deyim ki, ilk dəfə idi ha mən hansısa aparıcıdan soruşur ya deyirdim ki, mənə bu sualı vermə. Məni görmüsən? Ya da Hədə? ki, hə, səni görmüşəm. Çünki mən bilirdim ki, sən o dərin, dolğun suallar, o maraq belə o sualları mən bilirdim ki, Yəni sən bu- mənə verəcəksən. Hədə, heç bu bir yarım çox çıxdı. soruşmuram. Bu müsahibə yarım çıxdı. Mən səni 10 ildən sonra müsahibəyə çağıracağam, rahat danışaq. İstəyirsən ki, bunu 20 eləyək. Ay, da 70 denən- yaşımda. Ya Ay, 70 70 yaşında. olsun nə mən deyər. Bunu Ay, eləyək yaxşı. 15. Elə 15 yaxşı. 65 yaş. Hə. Çünki bu müsahibə mənə görə natamamdır, yarım çıxdı. Hə, sən Amma da- deməli özünü tam hazırlamışdın ki, tam belə həyatımdan Hər şey, çünki bu uşaqlıqdan portretdir, hə. Başlayasan Bu indiyə portretdir, qədər. hə. Həmin Amma o elə şeylər var, hadisələrə, bundan həmin o danışmaq körpüdə baş verən hadisəyə, həmin o açar məsələsinə, Oy, hamısını ta danışdın ki, orasını kəsərsən. Ta iki kəlmə qız da o deyir, sən iki kəlmə deyirsən. Oğlum verir, qış verirdik də, sıxılır necə bəbəsdir də. biraz sıxıldı. Beşdir də. Yəni əslində mən o hər şeyi danışmağa çağırmışdım, amma Amma olmadı. hə, olmadı. Olmalıydı, olmadı.